özümüzü ve insanları daha yaxşı başa düşmeye psixoloq kömək olur. Psixoloq Aygül Abbasova növbəti sualı cavablandırır. Uşaq paltarlarını tez-tez çirkləndirirsə, valideyn təmizkarlığı ona necə öyrədə bilər? Uşaq paltarlarını tez-tez çirkləndirirsə, burada başqa yönləri çirklənmə üzdə olan səbəbdir. Bunun altındakı psixi səbəblərə fikir vermək lazımdır. Məsələn, uşaqda ola bilər ki, bunun dəyərin bilmir deyə çirklənməyə adi qəbul eləyir. Şalvarım cırıldı, yırtıldı, bu onun üçün önəmli deyil və yaxud da ki, futbol oynayıramsa palçığın içində oynaya bilərəm. Yəni, harda limiti olmalıdır, uşaq deməli orada onu dərk eləmir. Və ən əsası da uşağın məsuliyyət hissi yoxdur. Çünki paltar tez-tez çirkləndirirsə, deməli valideyn bu paltarı təmizləyir, qoyur, uşaq götürür, geyinir. Yəni, uşaq bilmir ki, bu təmizlənmə prosesi necə gedir. Bu hissə yoxdur. Təmizkarlığı öyrətmək üçün etap-etap gəlmək lazımdır. Burada məsuliyyət, dəyər, normalar, sosial normalar öyrədir. Sosial normalar, məsələn, təmizkarlıqda bizim öz gigiyenamıza riayət eləməyimiz də normalara aiddir. Öncədən bunları öyrətmək lazımdır ki, uşaq paltarını çirkləndirəndə dərk eləsin ki, paltarımı çirkləndirdim, sabah və ya futbola gedə bilməyəcəm, paltarım çirki olduğuna görə rahat olmasın ki, anam paltarımı təmizləyəcək, mən sabah bu paltarı təzdən çirkləndirə biləcəm. Özü paltarını təmizləyəcəyi və ayaqqabısını təmizləyəcəyini anlasa, bunun məsuliyyətini dərk eləsə, əlbəttə ki, təmizkarlıq bunun arxasınca gələcək.